Salam əziz kanal izləyicilərimiz, yeni bir mənzilimiz çıxıb satışa. Mənzil yerləşir Xırdalan şəhəri, Bakı-Sumqayıt yolunun 7-ci kilometrliyində. Af Parkın əvvəl tikdiyi binalar, yəni Olimp MTK deyilir bura. 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir mənzilimiz. Mənzilin ümumi sahəsi 71 kvadratdır. 2 otaqlı mənzildir, yəni heç bir peredelka olunmuyub. Şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Gördüyünüz kimi mən hal-hazırda mənzilin içərisindəyəm. Bura mənzilin qonaq otağıdır. Qonaq otağı genişdir. 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir mənzilimiz. Mənzildə bəzi əşyalar qalacaq. Bura mənzilin qonaq otağıdır. Bəzi əşyalar qalacaq. Keçək mənzilin yataq otağına. Bura mənzilin yataq otağıdır. Yataq otağında əşyalar qalınacaq. Sadəcə olaraq bu uşaq kravatları götürüləcək buradan. Yerinə taxt qoyulacaq. Qalan əşyalar şifonierdir. Kondisioner bunlar qalacaq mənzildə. 2 kondisioner var. Ev yiyəsi kondisionerləri saxlayacaq. Kombi sistemi var. Kombi aparat da quraşdırılıb. Binada qazlı, su, işıq, internet sistemi hamısı var. Yəni işlək vəziyyətdədir. Bura keçək mətbəxdə indi hal-hazırda. Mətbəx mebeli də qalacaq. Gördüyünüz kimi mətbəx də genişdir. Kombi aparatı qalacaq. Mətbəxdən yalnız elektrik əşyaları götürüləcək. Keçək mənzilin sanitar qovşağına. Bura sanitar qovşağıdır. Mənzil yaşayışlı mənzildir. Sənət Af Parkın müqaviləsidir. 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Bura mənzildə kladovkadır, yəni artıq əşyaları ev yiyəsi bura yerləşdirir. Yəni də təkrar edirəm, 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. 71 kvadratdır, 2 otaqdan ibarətdir, adına 2 otaqdır. Mənzilin qiyməti 67.000 manatdan satışa çıxıb. Məktəbdir, bağçadır, marketlər hamısı yəni binaya yaxındır, yola yaxındır. 199 nömrəli marşrut düz binanın arxasından keçir. Mənzil yerləşir Xırdalan şəhərində. Düz yolun qırağındadır. Qiymət 67.000 manat.